Fövqəladə Hallar Nazirliyi yay mövsümünün yaxınlaşması ilə əlaqədar yanğın təhlükəsizliyinə dair əhaliyə müraciət edib. Müraciətdə bildirilib ki, havaların isinməsi və yay mövsümünün yaxınlaşması kənd təsərrüfatı sahəsində fəaliyyətin daha da aktivləşməsi və insanların təbiət qoynunda istirahətə marağının artması ilə müşahidə olunur. Lakin nəzər alsaq ki, havanın hərarətinin yüksəlməsi yanğınların baş verməsi və daha sürətlə yayılması təhlükəsini artırır, daha diqqətli davranmaq tələb olunur. Belə ki, bir sıra hallarda insanların ehtiyatsız və ya məsuliyyətsiz davranışı, təsərrüfat fəaliyyəti və ya istirahət zamanı müvafiq yanğın təhlükəsizliyi qaydalarına əməl etməməsi yanğınların baş verməsinə, nəticədə dövlət və ya xüsusi əmlaka, milli və təbii sərvətlərimizə, o cümlədən meşə və qoruqlarımıza ziyan dəyməsinə, habelə insanların həyat və sağlamlığının təhlükə ilə üzləşməsinə səbəb olur. Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək havaların isinməsi ilə əlaqədar yanğın təhlükəsizliyi tələblərinə ciddi əməl edilməsinin vacibliyini vurğuluyor və bir neçə sadə təhlükəsizlik qaydalarını bir daha xatırladır. Taxıl zəmilərində, xırmanlarda, ot tayaları yığılan ərazilərdə, onların yaxınlığında açıq oddan istifadə etmək yanğın törədə bilər, ona görə də bundan çəkinmək lazımdır. Sürtkü yağı, benzin, ağ neft, dizel yanacağı və digər yanar maliyyələrlə isladılmış materialları, eləcə də şüşə qab və şüşə qırıntılarını ətrafa atmaq olmaz. Siqaret kötüyü və kibriti tam söndürülməmiş ərazilərə atmaq olmaz. Fərdi yaşayış evləri, təsərrüfat və istehsalat müəssisələrinin həyətlərini quru ot və tullantılardan vaxtaşırı təmizləmək lazımdır. Təbiət qoynunda tonqal qalayarkən bunun üçün xüsusi hazırlanmış yerlərdən istifadə olunması vacibdir və yaxud köhnə tonqalın yerində quru ot, kol-kos, ağac və ağac qırıntılarının olmadığı açıq sahədə ətrafı 0,5-1 metr radiusda otlardan təmizlənməli və orada tonqal qalanmalıdır. Tonqalı nəzarətsiz qoymaq qəti qadağandır. Meşə sahələrində tonqalların qalanması qadağandır. Nazirliyin rəsmisi vətəndaşları yanğın baş verərsə, mümkündürsə, onu əl altında olan vasitələrlə söndürməyə və 112 qaynar xəttinə məlumat verməyə çağırdı.